Ölkəmizi tanıyaq maarifləndirici tur aksiyası çərçivəsində Qərb bölgəsində olan məktəblərin növbəti ünvanı Göygöl rayonu olub. Heydər Əliyev parkında qarşılamadan sonra ümummilli liderin adını daşıyan mərkəz Ulu Öndərin həyatı və ictimai-siyasi fəaliyyəti haqqında bölmələr məktəblərin diqqətini çəkib. Məktəblilərə Göygöl rayonunun yaranma tarixindən, onun sosial-iqtisadi, mədəni inkişafı, tarixi abidələri haqqında ətraflı məlumat verilib. Aksiya iştirakçıları Gənclər Mərkəzində, Dövlət Bayrağı Meydanında, Dövlət Rəmzləri Muzeyində, Lüteran kilsəsində olublar. Almanlar tərəfindən salınan 6 küçədə tikilən binalar da maraqla qarşılanıb. Sonda məktəblilər İdeya İctimai Birliyinin təşəbbüsünə qoşularaq Heydər Əliyev parkında həmişə yaşıl şam və küknar ağacları əkiblər. Biz bu günləri Göygöldə gəldik, ağac əkmək aksiyasında iştirak etdik. Çox gözəldir Göygöldə, birinci dəfə Göygöldə idim. Biz bura Abşorundan gəlmişik, Heydər Əliyev mərkəzinə gəldik, gördük, çox gözəl idi içərisi. İndi isə Göygöldə ağac əkmək aksiyasında iştirak edirik. Bu isə bura yaşıllıq üçün bir tövbə idi.